İlahi, bu nə hüzündü, bu nə qəmdi bürüyüb gecənin qəribliyini. İlahi, bu hansı yanğının tüstüsüdür ki, əsrlərdir zaman pəncərəsindən boylananların gözünü yaşardır, qəlbini yandırır. İlahi, bu nə haraydı Mədinə küçəsindən yüz illərdir nəsillərə səslənir məzlum məzlum, məğrur məğrur. İlahi, bu şəhər o şəhər deyil. Məyər bu küçə o küçə, bu qapı o qapı deyil. İlahi, bu o qapı deyil ki, Peyğəmbər dayanardı önündə, deyərdi, ey ev əhli, Allah sizi pak qərar verdi. İlahi, bu o qapı deyil ki, ora mələklər gəl get edərdi. İlahi, bu qapı o qapı deyil ki, qapıdan içərdəkilər ac olduğu halda qapının dalındakı miskini yedizdiriblər və Quran onları tərif edib. İlahi, bu qapı Peyğəmbər məscidinə açılan tək qapı deyil. İlahi, bu qapı xəndəkdə ümmətin bayrağı tapşırılanın qapısı deyil. İlahi, bu qapı Qədirxumda qolu qaldırılanın qapısı deyil. İlahi, bu qapı ümmətin atasının qapısı deyil. İlahi, bu qapının dalındakı Peyğəmbərin qızı, atasının anası, qəlbinin meyvəsi, canından can deyil. İlahi, bu qapının dalındakı Rəsulallahın onu sevindirən məni sevindirib, onu qəzəbləndirən məni qəzəbləndirib dediyi, adı yerdə Fatimə, göylərdə Mənsurə olan xanım deyil. İlahi, bu qapıdan içərdəkilər son Peyğəmbərin əhli beyti, itirəti və Quranı yaşadanlardır. Bəs qapıdan o tərəfdəkilər kim idi? Qapıdan o tərəfdəkilər kim idi?